Əziz tələbələr, çöp dəstələri və ya çubuq dəstələri deyilən test tipinin izahına baxırıq. Gəlin görək nə deyir. Nömrələnmiş 12 çubuğun gördüyünüz kimi nömrələnibdir. Hər biri 2 çubuqlu bağlar vasitəsilə birləşdirilərək fərqli sayda 2 və daha çox çubuqlardan ibarət bir neçə qapalı dəstə əmələ gətirir. Çubuqların bir-biri ilə əlaqəsi şəkildəki kimidirsə, dəstələri müəyyən edərək ən böyük dəstəyə malik olan çubuqların nömrələri cəmi ilə ən kiçik dəstəyə malik olan çubuqların nömrələri cəmi arasında nisbəti tapın. Burada ürəyiniz istəyən yerdən başlaya bilərsiniz. Fərqi yoxdur, 3-dən də, 5-dən də, hardan istəyirsiniz başlaya bilərsiniz. Amma mən ardıcıl olsun deyə 1-dən başlamaq istəyirəm. Baxın, gördüyünüz kimi 1 üzərindəki nöqtə var burada. Həmin onu işarələmişəm, yazıram 1. 1-dən hara gedir birləşir? Yazıram 2. 2 üzərində digər nöqtəni tapıram. Tapıram və baxıram ki, bu nöqtə nömrəli xəttə gedir. Gördüyünüz kimi 4 nömrəli xəttə gedir. Yazıram 4. Daha sonra 4 üzərindəki nöqtədən gedir 6-ya. 6-dan gedir 12-yə. 12-dən gedir 11-ə. 11-dən gedir 10-a. 10-dan qayıdır 1-ə. Artıq biz burada 1-i yenidən yazmağa ehtiyacımız yoxdur. Bu bizim artıq birinci dəstəmiz olur. Birinci dəstəyə aid olan nömrələr olur. Daha sonra gəlin digər çubuq dəstələrini tapaq. Məsələn, burada görürəm ki, 3 boşdur da. Yazıram 3. 3-dən gedir hara? 9-a. Yazıram 9. 9 üzərindəki nöqtə qayıdır yenə 3-ə. Artıq biz burada 3-ü yazmağın bir mənası yoxdur. Ona görə də yazmıram. Daha sonra digər dəstəmizə baxırıq. Məsələn, 5. 5-dən gedir 8-ə. 8-dən qayıdır 7-yə. 7-dən qayıdır 5-ə. Artıq 5-i yazmağa ehtiyac yoxdur. Gördüyünüz kimi qırmızı rəng, göy rəng və çəhrayı rəngdə 3 rəng dəstəmizi artıq biz yazmışıq. Və bunu yazdıqdan sonra bizdən nə soruşurdu? Ən böyük dəstə ilə ən kiçik dəstə. Ən böyük dəstə yəqin ki, bu olar. Misal başlayan kimi artıq testi həll eləyəndə biz bunu görmüşdük. Və onların cəmi nəyə bərabərdir? 1 üstə gəlsin 2, 3, 4 də gəlirəm 7, 6 gəlirəm 13, 12 gəlirəm 25, 36, 46. Birinci ən böyük dəstəmiz 46-dır. Daha sonra ən kiçik dəstəni də burada gördüyünüz kimi 3 və 9-un cəmi bizə neçəni verir? 12-ni verir. Bu da deməkdir ki, yoldaşlar, biz sadəcə 46-nı bölməliyik 12-yə. Bunu çox adam başa düşmür ki, burada nəyi nəyə bölməli? Yuxarı hissədə onu vermişdi. Bax, özü deyir, ən böyük dəstəyə malik olan çubuqların nömrələri cəmi ilə ən kiçik dəstəyə malik olan çubuqların nömrələri cəmi arasında nisbəti tapın. Yəni, ən böyüyü ən kiçiyə bölməliyik. 46-nı 12-yə böləndə bunlar sadəcə ixtisar gedirlər. Bilirik ki, 2-yə ixtisar gedir. Və surətdə qalır 23, məxrəcdə qalır 6. 23-ün 6-ya bölünməsindən cavab alınır Y variantı.